Binaqəsebə stadionundan canlı yayımı başlayırıq. 11-lik belədir. Qapıda 25 Elcan Quliyev, 2 Rafael Hüseynov, 3 Ömər Nəsibov. Komandamızın baş məşqçisi İliyaz Qurbanovdur. Sabah u 15 isə bu. Start 11-liklə meydan ayaq basır. Qapıda. İşarə gəldi oyuna. Mərkəzdən Sabah komandası başlayır. Bir daha komandamızı uğurlar arzuluyuruq. İrəli ötmə. A, minisqamətinə top komandamızdadır və indi top itkisi. Meydan sahibləri topa hələ keçirdilər, sağ cinaha ötürmə, qapıya doğru zərbə. Elcan topu qaytardı, yekunda da Rafael Hüseynov zərbəni belə qaytardı, baxaq. Bəli, top yerə dəyə-dəyə qapıya doğru istiqamətləndi. Bu da yerlə ötürmə. Yenidən qəbul eləyir. Ötürməni, indi ötürmə zərbə. Oy, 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 təhlükə bu zərbəyə reaksiya verə bilərdi. Bir daha baxırıq. Epizodun təkrarı bəli ötülməkdir. Üzəl alınmışdı, lakin sonda zərbəni dəqiq yerinə etdirə bilmədi Əhməd Tarverdiyev. <laughs> təhlükəli ola bilər. Qapıya doğru zərbə. 37-ci dəqiqədə meydan sahibləri təhlükəli hücum qurdular, bəli. Ötülmə gəldi, zərbə də vuruldu, amma qayda pozulmuşdur. Top komandamızda qalır. və ilk hissəni də başa vurur. Camran Əliyev tərəfləri fasiliyə yolnuyor. Sarı bələqə ilə də cəzalandı. Ötürmə gəldi və möhtəşəm bir gola şahidlik elədik. Oyunun 42-ci dəqiqəsində gözəl gol idi həqiqətən. Gözəl baxımlı alınmışdı. Baxırıq epizodun təklirlə iki nəfərdən ibarət. Canlı səd canlı sətti də açdı top Elcan Quliyev ötürdü yenidən Sabah futbolçuları irəli atıldılar sol cinahdan meydan sahiblərinin növbəti hücumu cərmə meydançasına ötürmək istəyi keçmədi ikinci cəhdə alındı geriyə ötürmə qapıya doğru güclü zərbə Elcan möhtəşəm çəyblə yadda qaldı iki gözəl hərəkət həm zərbə gözəlliyi də həm də qurtarış Ariel Fərziyalıvin topa ilk toxunuşu baxırıq epizodun təkrarına Çətinlik çəkiril İlyas Qurbanovun yetirmələri. İndi arxa zonada Kobut səf Əmirəliyev ötürməsini verdi. Qapıya doğru zərbə və burada ikinci gol. 67-ci dəqiqədə müdafiədə ani və iliciyə dəgələrlə nəzərə alsaq, Qürəc məğlubiyyətdən xilas ola biləcəyimi askarlar baxırıq heçdən təkrarlanır burada müdafiədə Cobut səf və yekunda Əkbər Məhərrəmov uğursuz alındı. Və hakim oyunu başa vurur.